Tereza, istəyirəm gələsən, yaxınlaşasan bizim yolkamıza. Bax, burada zərflər var. Sənə gələn qonaqlar, onun içindən nə çıxdılar, oynadılar. İndi onun içindən nə çıxacaqsa, sən ona əməl eləməlisən. Üç dənə zərf var. Hansını istəyirsən, birini seç. İkinciyi götürün. Götür. Zəhmət olmaz. Aha, götür. Deməli, Elza çastuşka oxumalıdır. Çastuşka. Aha. Çastuşka oxumalıdır. Bəli, çastuşka oxumalıdır. Var mıdır, obisilərdə nə var idi görəsən? Obisilərdə? Aha. Bunu, bəxtəri bir də sınamaq istəyirsən. Yox, niyə oxuyaram? Oxuya bilərsən, oxu. Axı, bu... Aha. Aha. Чашка моя. Чашка моя, бегай. Ага. Гармонист мой хороший, я твоя подружка. На гармошке поиграй, спой в частушке. Гармонист мой хороший, я твоя подружка. На гармошке поиграй, спой в частушке. Не хотела, не хотела петь частушки, сидела и стеснялась. Гармонист лишь поиграл, я ей не стережа. Sən o rus demişkən, lüboy tapçılığın öhdəsində necə lazımdır gəlsə? Bəli, davay. Hoşuma gəldi, bu biri zərflərdə aç. Hamısı mən belə başa düşürəm, elə sərinlikdə. Yaxşı, baxaq ki. Aha. Birinci. Aha. Bu dəfə meyxana olmalı. Görün şaxda baba. Deməli, görürsən bu da sərinlikdir. Demək, tapşırıq nədən ibarətdir? Dekabrın son günü mahnısını rock janrında ifa eləməlidir. Dekabrın son günü mahnısını rock, dekabrın son günü bizə tutub özünü, dedi ürək söz ölü. Dekabrın son günü bizə tutup üzülü, dedi ürək söz ölədim darma. Yenir, gəlir, yenir, gəlir, neçən var ilə yenir, gəlir, yenir, gəlir, yenir. Neçən var ilə yenir qarım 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 qarım. Elza bunu yaradacaq. Yeni ildə zarafatlaşırız. Bunlar bəzi əlbəttə ki, ciddi qəbul edilməz. Mahnı oxuya-oxuya şamı söndürmək lazım. Bəli, bəli. Mahnı oxuya-oxuya şamı söndürmək. Mahnı elə oxunmalıdır ki, o mahnıda hərflər şamı söndürməlidir. Aha. Onu da söndür ki, məsələn, t-p hərflər də olan mahnı ola bilər. Misal. Şamdı. Bu şam yenə yandı.
Gəl, onu belə söndürüm. Bir dəqiqə, aha. Söndür. Elza xanım, o tərbiyəli şamda, hepsə baxmır. Təzədən yanır. Aha. İncə davranmaq lazımdır. Aha.